2020-ci il girəndən bəri dünyanın ən böyük bəlasına çevrilən COVID-19 pandemiyası ilə mübarizə bəzi sahələrə tələbatı xüsusilə artırıb. Bunlar qida, səhiyyə və tibbi ləvazimat, informasiya texnologiyaları, eləcə də neft-kimya məhsullarıdır. Azərbaycanın Türkiyədəki ən böyük investisiyasının tərkib hissəsi olan Pitkim Neft-Kimya Kompleksi və Star Neft Emalı Zavodu da məhz pandemiyaya görə öz fəaliyyət istiqamətində müəyyən dəyişikliklər edib. Koronavirus səbəbindən tibbi ləvazimat və qablaşdırma üzrə xammalın istehsalına üstünlük verən neft-kimya kompleksi son aylarda Türkiyədə zəruri tələbatın fasiləsiz ödənməsi üçün çalışır. Və bütün bunlar Pitkim Neft-Kimya Kompleksi və Star Neft Emalı Zavodunun işinə necə təsir göstərib? Mövzuya dair suallarımızı Sokar Türkiyənin Emal və Neft-Kimya İşbirliyinin rəhbəri və Pitkimin baş direktoru Anar Məmmədov cavablandırır. Salam Anar müəllim, hər vaxtınız xeyir olsun. Salam. COVID-19 pandemiyası dövründə rəhbərlik etdiyiniz qurumun fəaliyyəti gücləndirilib və Türkiyədə virusla bağlı durum hələ tam sabitləşmədiyindən fəaliyyətiniz yəqin ki, eyni yöndə davam edir. Son aylardakı spesifik fəaliyyətiniz haqda ətraflı danışmanızı xahiş edirəm. Siz bildiyiniz kimi, Sokar Türkiyənin İzmir bölgəsində Əliağada iki böyük emal zavodu var. Star Neft Emal Zavodu, Neft Ayırma Zavodu və Petkim Neft Kimya şirkəti. Və mən məmnuniyyətlə söyləmək istəyirəm ki, bu çox çətin pandemiya dövründə biz nə Petkimdə, nə də Starda heç bir fasilə vermədik istehsalatda, tam gücü ilə davam elədik və bugünə qədər də eyni şəkildə biz fəaliyyətimi davam edirik. Amma təbii ki, bu pandemiyanın da bizim işimizə effekti oldu və biz bu bizim şirkətlərimizin, təhsillərimizin çox strateji önəmini Türkiyənin və Azərbaycan ekonomisinə, iqtisadiyyatinə çox böyük strateji önəmini anladığımız üçün çox tez və çox ciddi tədbirlər aldıq. Məsələn, Türkiyədə ilk koronavirus xəstəliyi dövlət tərəfindən martın 11-də açıqlanmışdı. Amma biz Petkimdə və Starda artıq martın 5-də bizim fövqəladə tədbir planımızın birinci fazasına başladıq. Bu fazada nədən ibarət idi? Biz xaricə bütün səyahətlərimizi durdurduq, dayanırdıq. Xaricdən geri gələn əməkdaşları 14 günlük karantinə aldıq. Dezinfektant istifadəsinə başladıq. Sosial məsafə sağlamasına, qorumasına, maskaları dağıtdıq çalışanlarımıza. Və çox yaxın bir zamanda, yəni martın 18-də, artıq bu tədbirlərin daha ciddi ikinci fazına keçdik. Yəni, bizim sahədə çalışanlarımızın sayısını biz haradasa 30% azaltdıq. Üç növbəli çalışma modelindən biz iki növbəli çalışma modelinə keçdik. Yəni, 8 saat yerinə 12 saatlıq iki növbəyə modelinə uygulamağa başladıq. Ofisdə çalışanlarımızın sayısını haradasa 80% biz azaltdıq. Və bununla da bərabər olaraq başqa tədbirləri də həyata keçirdik. Və yenə də mən fərqini demək istəyirəm ki, biz bu pandemiya dövründən çox böyük mənfi təsiri görmədik bizim şirkətlərimizdə. Hətta Türkiyə Standartlar İnstitutunun tərəfindən təhlükəsiz istehsalat şirkəti sertifikatını bizim sektorumuzda işləyən ilk alan şirkət olduq Türkiyədə. Hətta xatırlayıram ki, Əliağa bölgəsinin rəhbərliyi də bu fəaliyyətinə görə Pitkimə təşəkkür etmişdi. Bəli, bu da düzdür. Biz hər zaman Əliağanın və İzmirin rəhbərliyi ilə çox yaxın bir əlaqədə çalışırıq və bütün bu tədbirləri koordinə şəkildə dövlət məmurlarla həyata keçiririk və onların tərəfindən də çox yüksək dəyər verilmişdi bizim aldığımız tədbir planımıza. Çox haqlısınız. Petkim və Star Neft Emalı Zavodu koronavirusla mübarizə dönəmində istehsal prosesini artıq qeyd etdiyiniz kimi bir dəqiqə belə dayandırmadan tam gücü ilə işlədi. Zavod xüsusilə tibbi ləvazimat üçün xammal istehsal edir. Bəs pandemiya dövründə iş prosesinin və işçilərin təhlükəsizliyinin təmin olunmasına necə nail olunur? Zavodlar mövcud durumda hansı şərtlər altında işləyir? Lap bax, bugünün özündə də. Bəli, biz iyun ayından itibarən artıq xəstəliklərin sayı azalmaya başladığı üçün Türkiyədə biz sahəmizdə normal iş modelimizə geri döndük. Ofisdə haradasa 50% iş gücü ilə davam edirik, qalan 50% evdən çalışır
uzaq çalışma modeli ilə. Amma biz təbii ki vəziyyəti hər vaxt çox yaxından izləyirik və təəssüflər olsun ki Qurban Bayramı sonrası Türkiyədə xəstəliklərin sayısı artmağa başladı və biz gündəlik təbii ki bunu izləyərək belə bir ehtiyac olursa təkrar iki növbəli modelə geri dönməyə hazırıq. Amma bugün hələ də biz sahədə normal iş modelimizlə davam edirik. Anar müəllim, siz artıq müəssisələrin fasiləsiz işi haqqında danışdınız, maraqlıdır. Fasiləsiz çalışmaqla yerli istehsalçıların xammal tələbini nə dərəcədə, neçə faiz ödəyə bilirsiniz, tam yoxsa müəyyən qədər? Tam Türk bazarın ehtiyacını biz ödəyə bilmirik. Türkiyə bazarı özəlliklə neft-kimya tərəfində çox böyükdür. Petkim tək və ilk neft-kimya təsisi olduğuna rağmən, biz sadəcə Türk bazarının ehtiyaclarının 20%-ni qarşılaya bilirik. Yəni, Türkiyə bugünə qədər də 80% idxalata bağlıdır. Bu, çox böyük bir rəqəmdir. Türkiyə bazarının ehtiyaclarını qarşılamaq üçün hardasa 5 petkimə ehtiyac var Türkiyədə. Məhz pandemiya dövründə ehtiyac olan məhsullara aid xam malın istehsalını nəzərdə tuturan, bununla bağlı tam ödəmə mümkündürmü, yoxsa yenə də müəyyən bir hissəsini çatdıra bilir sizin müəssisələriniz? Yox, bu da təəssüflər olsun ki, mümkün deyil. Ehtiyac, tələbat çox artdı bu pandemiya dövründə təbii ki. Bizim qarşılayabiləcəyimiz nisbət oran hardasa eyni səviyyədədir. 20%-ə qədər biz qarşılayabilirik. Neft emal tərəfində də vəziyyət buna bənzərdir. Türkiyənin ən çox istifadə olunan yanacağı dizel yanacağıdır və Star neft emal zavodu fəaliyyətə başlayana qədər Türkiyənin ehtiyacın 60%-ı idxalatla qarşılanırdı. Star artıq işə başlayandan sonra bu xaricə olan bağımlılığı biz 20% azalda bildik. Yəni bu idxalat nisbəti 60%-dan 40%-ə azaldı. Bu dönəmdə istehsal olunan tibbi ləvazimatın xam malı üçün var gücünüzlə işləmək, Star və Petkimin öz ənənəvi fəaliyyətinə necə təsir edib? Pandemiya yönümündə işinizi gücləndirmək hansısa məhsulların istehsalının azalması və ya dayandırılmasına səbəb olubmu? Təbii ki, Səadət xanım, yəni bu dövrdə biz çox əsnək olmalıyıq və bazarın tələbatına çox tezli bir cavab verməliyik. Bir örnək sizə verə bilərəm ki, artıq beynəlxalq və yerli uçuşların dayandırılmasından sonra aviasiya yanacağına Türkiyədə ehtiyac çox azaldı. Yəni mart-aprel ayında o nə qədərsə hardasa sıfıra yaxın oldu. Və bizdə Star zavodunda Star zavodu çox yeni, çox müasir konfiqurasiya sahib olduğu üçün belə bir əməliyyat əsnəkliyi var. Yəni biz istehsal etdiyimiz ildə 1.6 milyon ton aviasiya yanacağının hamısını, %100-ü, 100%-ını dizlə çevirə bildik. Ona görə də bizim istehsalat gücümüz heç azalmadı. Yəni də 100%-ə yaxın istehsalat həcmi ilə biz davam edə bildik. Bu, təbii ki, əsnəklik hər bir neft emal zavodunda yoxdur və bu da bizim çox böyük üstünlüyümüz oldu bu dövrdə. Anar müəllim, bəs müəyyən qədər uçuşlar bərpa olunmağa başladıqdan sonra bu sahədə vəziyyət necədir? Bəli, çox haqlısınız. Az da olsa belə bir bərpa biz izləyirik. Bugün bizim üçün kommersiya nöqtəyi nəzərdən dizel yanacağı istehsal etmək daha əlverişlidir. Amma bizim müştərilərimizin ehtiyaclarını biz başqa yolla da qarşılaşdıra bilirik. Petkim və Star neft emalı zavodunun bir-birinə inteqrasiya olunmuş şəkildə işləməsi pandemiya dövründəki fəaliyyətdə hansı üstünlükləri, fərqliliyi ortaya çıxartdı? Çox yaxşı bir sualdır, Səadət xanım. Bunun inteqrasiyanın biz çox faydasını gördük, amma özəlliklə bu pandemiya dövründə bu bizi hardasa xilas etdi. Nəyə görə bilirsiniz, bu pandemiya başlayandan sonra dünyada təchizat zəncirində ciddi pozulmalar oldu. Ölkələr hardasa sərhədlərin bağlamağa başladı. Dünya ölkələr arasında ticarət ciddi şəkildə azaldı. Amma bizim üçün Starın Petkimdə istifadə olan xam maddəni, naftanı 100%-ın biz Stardan aldığımız üçün Petkimdə də bir gündə olsa bizim fəaliyyətimizi biz dayandırmadıq. Yəni bu bizim üçün yerli istehsalçı olduğumuz üçün çox böyük bir fayda sağladı.
Anar müəllim, ümumiyyətlə götürəndə pandemiya dönəmində rəhbərlik etdiyiniz qurumların iqtisadi vəziyyəti necədir? Məsələn, bu ilin ilk 3 ayının göstəriciləri ötən ilin eyni dövrü ilə o qədər də fərqlənmirdi. Bəs 6 ayın nəticələri nə deməyə əsas verir pandemiya? Pitkin və Star zavodlarını nə dərəcədə etkiləyə bilib? Və vəziyyət bu şəkildə davam eləyərsə, ilin sonuna gözləntilər necədir? Bəli, Petkim tərəfində, neft kimya tərəfində biz çox ciddi azalma görmədik. Yəni, həcm açısından hardasa keçən ilə çox yaxın bir səviyyədəyik. Amma təbii ki, neftin qiyməti çox ciddi şəkildə azaldığı üçün neft məhsullarında, neft kimya məhsullarının qiymətlərində də ciddi azalma var. Ona görə dəyər nöqtəyi nəzərdən təbii ki, keçən ilə qədər bizim satış həcmlərimiz daha aşağı səviyyədədir. Həm Petkimdə, həm də Starda. Bu dövrdə xüsusən də neft emal tərəfində ciddi şəkildə marjlarda azalma izlənir dünyada. Yəni bu sadəcə Stara aid olan bir problem deyil. Çox ciddi şəkildə daralma var. Siz özünüz də çox yaxşı bilirsiniz ki, 2-ci dünya müharibəsindən sonra bugün bu pandemiya dövründə dünyada ən böyük iqtisadi bir kriz yaşanır. Böhran yaşanır və bu ki, təbii ki, bunun neft məhsuluna da tələbatına çox ciddi bir mənfi effekti oldu. Həcm olaraq yenə də biz 100% istehsal həcmi ilə işimizi davam etdiyimizə görə həcm olaraq bizdə bir azalma yoxdur, amma satış dəyəri olaraq keçən ilindən təbii ki, bu müqayisə olan bir səviyyədə ola bilməz. Bugün çox ciddi bəlirsizlik var bazarda, qeyri-müəyyənlik var. Bu, təbii ki, koronavirusun da ikinci dalgasının olacağına, olmayacağına çox bağlı bir sualdır. Ona görə ilin sonuna çox doğru proqnoz qurmaq çox çətindir. Amma artıq biz deyə bilirik ki, 2019-cu ilə görə ciddi şəkildə azalma izlənəcək neft kimya və neft emal tərəfindədir. Pandemiyanın hələ ki tam səngiməməsi, turizm sektorunun hələ indi-indi dirçəlməyə başlaması, müxtəlif istehsal sahələrində zəifləmə, durğunluq yaranması, məzənədəki yüksək volatillik və məhsulun qiymətlərinin aşağı düşməsi, ümumilikdə sizin sektor üçün hansı problemləri yaradır və siz hansı önləmlər alırsınız? Neftin qiymətinin belə ciddi şəkildə azalmasının Star üçün, Petkim üçün çox böyük mənfi təsiri olmadı. Bizim üçün daha vacib olan neftin qiyməti deyil, neftin neft məhsulları və neft kimya məhsulları arasında qiymət fərqidir, yəni bu marjıdır. Keçən ilə görə neft kimya tərəfində biz 34% bu marjların azalmasını görürük. Yəni, ciddi şəkildə azalma var. Neft emal tərəfində də buna yaxın bir rəqəmləri biz izləyə bilirik. Amma biz təbii ki, bu zərərləri, bu azalmanı kompensasiya etmək üçün də ciddi tədbirlər alırıq. Onların içində Starla Petkim arasında sinerji yaratması layihələrimiz davam edir. Onların da sadəcə əməliyyat effektivliyi deyil, bu layihələrin ciddi maddi dəyəri də var. Onların faydasını da biz 2020-ci ildə çox net bir şəkildə görürük. Bizim rəqəmləşdirməyə aid, dijitallaşmaya aid ciddi bir dijital dönüşüm proqramımız var. Biz bunu 2018-ci ildə Petkimdə başlamışıq və 2019-cu ildən etibarən Starda da artıq həyata keçirməyə başladıq. Və bu yöntəmlərlə də biz bu marjların azalmasının bir qısmını özümüz üçün kompensasiya eləyə bildik. Anar müəllim, ətraflı məlumat üçün sizə təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Mən təşəkkür edirəm, Səadət xanım.